Ermənistanın silahlı qüvvələri elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini, o cümlədən 1949-cu il tarixli Cenevrə konvensiyalarının əsas norma və prinsiplərini kobud şəkildə pozmaqla dinc mülki əhalini, mülki infrastruktur obyektlərini ağır artilleriya və raket atəşinə tutmaqda davam edir. Baş prokurorluğun mətbuat xidmətindən yeni avaz kama verilən məlumata görə 19.10.2020-ci il tarixdə səhər saatlarından başlayaraq düşmən tərəfin silahlı birləşmələri tərəfindən Tərtər rayonu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutulub. Bugün saat 16 radələrində rayonun Azadqara qoyunlu kəndi ərazisinə top mərmisi düşməsi nəticəsində pambıq emalı zavodu məhdud məsuliyyətli cəmiyyətin Tərtər filialında yanğın baş verib. Hazırda prokurorluq əməkdaşları tərəfindən yanğın zamanı hər hansı şəxsin xəsarət alıb almamasını müəyyən etmək məqsədi ilə mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilir.